Əgər siz də paxlava dadında ancaq tez hazırlanan şirini istəyirsinizsə, o zaman məni diqqətlə dinləyin. 4 yumurtanı 200 qram şəkər tozu ilə yaxşıca çırpırıq. Bu arada mikserə ehtiyac yoxdur. Üzərinə 200 ml süd, 200 ml duru yağ əlavə edib yenə yaxşıca qarışdırırıq. Daha sonra üzərinə 100 ml irmik, yəni manna əlavə edirik. Yavaş-yavaş əlavə edib qarışdırsanız daha yaxşı olar. Ununuzun keyfiyyətindən asılı olaraq 1 stəkan, 1 stəkan yarım un gedir və əlbəttə ki qabartma tozu. Bu arada borcamı yağlayıb hazırladığımız məhlulu içinə əlavə edirik və 180 dərəcə öncədən isidilmiş alt-üst rejimdə bişiririk. Şirniyyatınızı sobaya göndərən kimi keçirsiniz şərbəti hazırlamağa, çünki şərbət soyuq olmalıdır. Kek isə isti olmalıdır ki, şərbəti özünə daha da yaxşı çəksin. Bu arada siz kekin üzərinə qoz, fındıq, nə ürəyiniz istəyirsə əlavə edə bilərsiniz və yaxud da şərbət əlavə etdikdən sonra orta hissəsinə sunum kimi bəzəyə bilərsiniz. Bizdə isə bu şirniyyatın üzərində kakao ovuntusunu sevdiklərinə görə mən belə sunum elədim. Bu arada hazırlayan hər kəsə öncədən nuş olsun.